Darıxıram. İnsan üstü darıxıram. Sözlə izah etmək çətindir. Yalnız həbsxana həyatı yaşayan anlar və mənim hisslərimi keçirər. Zamanın çox sürətli ötüşməsini və veriləcək 8-12 ilin tam olmasını elə istəyirəm ki, hər tərəfdən nəzarətdəyəm. Bu açıqların əlindən insan həyatı hisslərini belə yaza bilmir. Amma səni o qədər sevirəm ki, Selcanım. Heç kimə heç nə üçün minnət etmək olmaz. Hər şey keçib gedəcək. Külə görə yadımıza salacaq hər şeyi, Selcanım. Səninlə yaşayırıq, səninlə nəfəs alırıq. Səninlə yatırıq, səninlə oyanırıq. Hər yerdə varsan. Hər yerdə varsan, Selcanım. Uşaqlar da əvəz deyir. Böyüklər də. Qohumlar da əvəz deyir. Qonşular da. Səninlə fəxr edirik, səninlə qürur duyuruq. Sən həyat eşqimiz, sən yaşam həvəsimiz. Sən atamız, sən qardaşımız. Sən uşaqların əziz dayısı, əziz əmisi. Sən hər şeyimizsən. Hər yerdə, hər an, hər yerdə səninləyik. Özüm özümə danışıram səninlə, arada ağlayıram ki, ürəyim partlamasın. Sağlamlığın sürətlə düzəlir. Bilmirəm necə deyim, amma valla hər yuxudan duranda sanki şükür edirəm həbs olunmağıma. Sən niyə ağlamalısan axı, Selcanım? Sənin nənən, bibin, anan hara baxır axı? Sən mənim haqqımda ağlaya-ağlaya danışırsan. Heç mən ölsəm də sən ağlayaraq danışmamalısan axı. Danışmışıq axı, Selcanım. Qürurla, fəxrlə, sevinclə danışmalısan. Başını ilk dik tutaraq hər şeyi ucadan hayqırmalısan. Heç kim Əvəz Zeynallının qızını ağlayan görməməlidir. Çox-çox təşəkkür edirəm.